Ermənistan baş naziri səlahiyyətlərini icra edən Nikol Paşinyan Azərbaycanla yeni sənədi müzakirə etdiyini təsdiqləyib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, hökumətin iclasında çıxış edən Paşinyan sənədin 100% Ermənistanın maraqlarına xidmət etdiyini bildirib. O Azərbaycanın bu sənədə razılıq verəcəyi halda onu imzalayacağını söyləyib. Qeyd edək ki, bundan öncə Ermənistanın Vatikandakı keçmiş səfiri, sabiq prezident Serj Sarkisyanın kürəkəni Mikayel Minasyan Ermənistanla Azərbaycan arasında sərhədlərin demarkasiyası və delimitasiyası ilə bağlı yeni sənədin olduğunu bildirmişdi. Onun iddiasına görə, bu sənədə Ermənistan seçkiyə qədər Azərbaycan qoşunlarının Qara göldən geri çəkilməsini bir neçə İravana geri qaytarılmasını salmaq, Qazaxın və Naxtəvanın işğalda saxlanılan 6 kəndini Azərbaycana qaytarmaq istəyir.